Və səhər saatlarında gəldilər. Şirkətin güya təhlükəsizlik qaydaları. Hindən klient. Lan işi budur da, gəlirlər, cəmaatın yolunu kəsirlər. Mən onsuz da burdan gedib gələcəm. Mənim yolum burdandır. Gəl yolu təmir elə. Mənə heç bir dəxli yoxdur. Mən yolumu uzatmalıyam, getməliyəm. 2 kilometr, 3 kilometr o tərəfdən fırlanmalıyam, hə? Qoy nə olur olsun, daha birazdan gəlmişik. Ölmək ölməkdir, xırıldamaq nə deyir? Geçdi, ölüb gedəcəyik. De, sökülüb gedir. De, su yur aparır, dağılır gedir. Bu dağılsın. Bu dağılsın. Bir şirkətin insanlara yaratdığı şəhərin mərkəzində, paytaxtın düz göbəyində de, çatlayır gedir. Gör insanlara nələr yaşadırlar. Dünən gecə saatlarında da baba o evin də böyrü çulu gedir. Bilə-bilə eləyirlər. Bilə-bilə şirkət bunu eləyir ki, mənim evimə zərər gəlsin, fövqəladə gəlsin, oradan rəy bildirsin.